Hanı Köroğlu, qoy qarşımıza çıxsın. İrəvan xanı evlərimizi yandırdı, kəndin yarısını kül elədi. Qoy Koroğlu onun dərsini versin. O pəhləvandır, o hər şeyi bacarır. Hanı Koroğlu, Bizim hanı? Qarabağda Pəhləvan Koroğlu'ya çoxlu nəğmələr bəst eləyirlər. Deyirlər onun 7777 dəlisi var. Ona görə də mən iki oğlumu onun yanına gətirmişəm. Qoy onun 7779 dəlisi olsun. Hanı o pəhləvanı? Qoy Köroğlu bizim qarşımıza çıxsın. Qoy gəlsin. Köroğlu mənəm, ay xeyirxah adam. Ola bilməz. Niyə ki, oxşamır ha? Xətrinə dəyməsin, amma mahnılarda deyilir ki, Koroğlu'nun boyu 100 illik çınardan ucadır. Deyirlər yumruğu ilə qayanı parçalayır. Onun nərəsindən dağlar sökülür. Əziz qonağım, mən qətiyyən nağıllardakı pəhləvanlara oxşamıram. Mən möcüzə deyiləm, mən də sizin kimi bir adamam. O düz deyir əziz dostlar. Koroğlu adi bir kəndlidir. Amma ürəyində xanlara qarşı bir